Sürprizlərlə dolu bəy gəlin rubrikamızın ikinci hissəsinə keçid alırıq. Bu dəfə gözəl jaləmizin Xınayaxdısı keçirilir. Gəlin görək orada nələr baş verir. Banu sevənlərin məkanı. Banu ən xoş arzuların ünvanı. Banuya qonaq gəlin ki, evlərinizə və məclislərinizə gəlsin. Sevən qəlblərin gözünü və könlünü oxşasın. Sevənlər, nişanlananlar, xınayaxdı edənlər, evlənənlər üçün. Xoşbəxt anlarınızı sizinlə bölüşən tək dostunuz Banu. Banu servisdə hər növ xonçaların bəzədilməsi. Evdə xınayaxdı üçün müxtəlif cür gözəl dekorların qurulması və həmçinin müxtəlif xalqlara məxsus geyimlər də yer alır. Müxbirimiz Jalədə bir çox xanımlar kimi xınayaxdı gününü Banu servisə həvalə elədi. Xalqımızın milli adət-ənənəsini özündə əks etdirən xınayaxdı mərasimindən ən maraqlı kadrları sizə təqdim edirik. Tanrı sizi bir-birinizə bağlasın. Ay gözəl gəlin, Allah sizi pənahında saxlasın. Bismillahla iki yerə bölün. Və o çörəkdən gəlinimizə də bir damcı olsun yemişsin. Allah özü kömək olsun. Mübarək olsun. İnşallah belə əllərin, ayaqların, saçların hər zaman xınalı olsun. Amin. Bir bağlar gətiribdir. Heyvanlar gətiribdir. Bu gördüyünüz xınanı mənə yar gətiribdir. Əziz xanımlar, siz də bax belə xınayaxdı mərasimi keçirmək istəyirsinizsə, o zaman Banu servisə müraciət eləyin.